Yeniliklər yalnız vergi sayəsində deyil. Bu ildən həm də aqrar sığortanın tətbiqindən başlanıb. Əslində, fermerlər bunu uzun illərdə gözləyir. Bu da əbəs sayılmaz. İl ərzində əkib peçərəsən və birdən hansısa təbiət hadisəsi bütün əziyyətini heç etsin. Nəticədə yalnız becərdiyi məhsul ailəsinə dolandıran kəndli maddi gəlirdən də məhrum olur. Aqrar sığorta bütün bu kimi neqativ halları aradan qaldırmaqda mühüm rol oynamalıdır. Sığorta haqqının yarısının dövlət tərəfindən ödənilməsi isə bu baxımdan bir ayrı təqdirə layiq qaldı. Sığorta hadisəsi baş verdikdə qiymətləndirmə aparacaq müstəqil eksperti isə özünüz seçə biləcəksiniz. Aqrar sığorta özündə daha nələrə ehtiva edir? Fermerlərə hansı imkanları açır? Və digər bu qəbildən suallarınız varsa, əməkdaşımız Xuraman Məmmədovanın süjetini izləyin. Əkürdük məhsulumuzu səhər bir yağış yağanda, bir güclü leysanlar olanda, dolu olanda taxıldı, məhv olurdu. Yoncalar, pambığı hətta, pambığımız da dövürdün ki, sahələrdən güclü yağışlar yağırdı, yığa bilmirdik. Məhsuldarlığımız çox aşağı düşürdü, ya zay olurdu, gedirdi, qəti əlimizi vura bilmirdik. Elə baxdıq ki, piçər əvəzindən dolu sahələri vurub, dərdimizi bir adama deyə bilməmişik. Və yaxud da seldən sahələrin məhv olduğu vaxtlar olub. Fermerlərin səbirsizliklə gözlədiyi aqrar sığorta sistemi bu ildən işə düşür. Beləliklə, sahibkarlar əkib biçdikləri məhsulu təminat altına ala biləcəklər. Yarı dövlət, yarı özəl formatda yaradılan yeni sistem aqrar sahədə risklərin qarşılanmasını təmin edəcək. Yəni, sığorta haqqının 50%-ni yeni yaradılan aqrar sığorta fondu, qalan hissəsini isə fermer ödəyəcək. Hər hansı bir sahə üçün 10 manat sığorta haqqı hesablanmışdırsa, bu zaman onun 5 manatı aqrar sığorta fondu tərəfindən subsidiyalaşdırılır, yəni fermer tərəfindən cəmi 5 manatlıq ödəniş həyata keçirilir. Eyni zamanda burada risklər tam olaraq dövlət tərəfindən qarşılanır. Yəni bu da öz növbəsində sığorta məhsulunu hamı üçün daha cəlb edici olmasına, yəni şirkətlərdən söhbət gedir və daha real işləməsinə köməkliyi göstərəcək. Bizə o köməkliyi göstərə bilər ki, biz əkdiyimiz məhsullardan arxayıncasına həm təbii fəlakətlərdən qorunacaq, əgər biz ziyana gedəriksə, ən azından biləcəyik ki, mayamızı çıxarda biləcəyik, dövlət bunu qarşılayacaq. Bizim üçün çox gözəl bir variantdır bu. İlkin mərhələdə bitkicilikdə buğda, arpa, qarğıdalı, kartof, şəkər çoğunduru aqrar sığortaya cəlb ediləcək. O cümlədən ixrac potensialının gücləndirilməsi məqsədi ilə portağal, limon, naringi, çay, tütün, çəltik, üzüm, fındıq, pambıq da təminat altına alınır. Həmçinin məhsuldarlıq və istehsal göstəricilərinin yüksəldilməsi məqsədi ilə heyvandarlıqda 7 yaşa dək südlük inək və camışlar, o cümlədən balıqçılıq təsərrüfatlarının da sığortaya cəlb edilməsi nəzərdə tutulur. Mərhələli siyahının artırılmasının digər bir səbəbi də bu sahədə kifayət qədər mütəxəssislərin olunmasıdır. Yəni, Azərbaycanda bildiyiniz kimi sığortaqları ümumdaxili məhsul cəmi 1%-ni təşkil edir. Bu da kifayət qədər balaca bir penetrasiyanın göstəricisidir. Yəni, ölkədə sığorta xidmətləri əhali tərəfindən geniş istifadə edilmir. Bunun fonunda aqrar sığorta haqlarının ümumi sığortaqların həcmində 10% cəmi 1%-dir. Tariflərə gəldikdə isə bu əkin sahəsinin coğrafi ərazisindən asılı olaraq dəyişəcək. Aqrar sığorta fondunun ilkin nizamnamə kapitalı 1 milyon manatdır və dövlət büdcəsinin vəsaiti hesabına formalaşır. 2020-ci ildə 5, 2021-ci ildə isə 3 milyon manat artırılacaq. Bununla da fondun nizamnamə kapitalı 9 milyon manat olacaq. Artıq ilin ikinci rübündən daha dəqiq desək, iyundan aqrar sığorta məhsulları fermerlərə təqdim ediləcək. Təşkilatı işlər tamamlandıqdan sonra tez bir zamanda aqrar sığorta xidmətlərinin göstərilməsi üzrə vahid elektron platforma hazırlanacaq, yəni proqram təminatı. Bunun üzərindən istehlakçılara göstərilən xidmətlər həyata keçiriləcəkdir. Düşünürük ki, ilin ilk yarısında bu işlərin tamamlanması təmin olunacaqdır və ilin ikinci yarısında aqrar sığorta xidmətləri göstəriləcəkdir. Sir deyil ki, fermerlərin maliyyə resurslarına çıxışı çox məhduddur. Bunun da əsas səbəbi aqrar sığortanın olmamasıdır. Sığortalanmayan təsərrüfatı heç bir bank risk edib girov kimi qəbul etmir. Çünki onsuz da risklərin yüksək olduğu aqrar sahəyə verilən kreditin geri qaytarılmaması ehtimalı çoxdur. Artıq aqrar sığorta mexanizminin işə düşməsi fermerlərə imkan verəcək ki, təsərrüfatlarını girov qoyub əlverişli şərtlərlə kredit alsınlar. Aqrar sığorta hadisəsi baş verdikdə qiymətləndirməni müstəqil ekspertlər aparacaq. Həmin eksperti məhz fermer özü seçəcək. Üstəlik, aqrar sığorta qiymətləndiricisi statusunu almaq istəyənlər Dövlət İmtahan Mərkəzində müvafiq imtahandan keçməlidir. Sığorta təkcə